İranə müəllimə direktor Bəxtiyar deyilmişlər el arasında, amma Elçinlə bir münasibəti olub, kəbinlə bağlanıb. Elçin bəy gəlmişdi studiyamıza 5-ci günü. Son anda bir zənglə danışır, səsi durur bizdə. Telefon zəngi ilə və buranı tərk edir. Qardaşı da qoşuldu. Qardaşın da açıqlamasını verəcəm. Qardaş da dedi ki, mən elə bu olaya görə onu silib atmışam, bizi biabır elədi. Deyir, dəfələrlə bu müəlliməni də çağırmışam, müəllimi də, direktorla da qardaşım olsa da söhbət eləmişəm ki, ayıbdır məktəbdə təhsil ocağında. O da deyib ki, İranə xanım deyir ki, məni inandırdı bu münasibətə. Hətta deyir, görüntüləri var sosial mediada. Adam gəlib, necə lazımdır, münasibətləri olub, evdə tədbirlərində iştirak edib, ad günündə və s. Və bu münasibətə tələsib İranə müəllimə. Çünki 6-7 ay ərzində bu qədər yaxın buraxılmalı deyildi. Hər halda düşünüblər ki, biz daha uşaq deyilik də müəllimi. Biz ona görə təqdim eləyərdi Atəş Allah qoysa. Elçin əslində o addımı ata bilməzdi. Çünki anonim verilən məktubda deyilir ki, mənə verilən məlumatda deyilir ki, Elçinin öz bacısı da birinci həyat yoldaşının qardaşındadır, qız-qızadırlar. Burada bir girov məsələsi var Amil bəy. Əgər Elçin Əsmərgülü boşadığı təqdirdə, ümumiyyətlə bizim bu bəzi dağ kəndlərində belə bir adət var, onu boşadığı təqdirdə onun bacısı da qaytarır evinə. Heç bir qeyd şərtsiz. Özü də etiraf elədi ki... Belə bir qayda var. Bəli, onlarda belə bir şey var ki, qız-qıza verirlər, dəyişirlər də bir növ. Yəni, gələcəkdə bunun qızının başına hər hansı bir hadisə gələrsə o evdə, qayıdarsa bu evə, bunun da qızı Allah Allah. Bəli, belə bir, özü də bir etiraf elədi ki, belə bir şey var yəni ki, qız-qıza da onlarda. Demişdi ki, məni bədbəxt eləyiblər, nə bilim 20 yaşda böyük qadınla mənim ailə qum. Yəni mən orada kimisə gedib ailəsini dağıtmamışam. Bu insan özü məqsədli gəlib mənə yanaşıb. Bu etirafları olub ki, mən boşanacağam. Yox. Sonradan ailə quranda İrana onu demədi. Bilirdin ki, qız-qıza məsələsi var orada. Mənə sonradan Bilirdinsə o adımı atmışsansa yenə də günah səndədir. Çünki sonradan mənə dedi ki, bir dəqiqə zəhmət olmasa müəllim qulaq as. Bax sizin bir 7 yaşlı qız var, düzdür? bəli. Qızım, anavı saxlayır onu. O Elçinin də deyəsən 2 arvadı olub, bir neçə də uşağı, düzdür? O da onları atacaqdı, sizə söz verib ki, onları atacağam. Sizə, sizlə ailə quracağam, siz də qızı atacaqdınız. Hansı məntiqlə siz o doğma qızınızı atıb? Xeyr, mən evladımı atmaq belə bir söhbət oldu. oldu. Ayrı yaşadıq axı. Yaxşı. Uşağı da aparmışdı. Uşağı aparmışdım. Əgər o uşağa sahib çıxacaqdısa, bəs o öz uşaqlarına niyə sahib çıxmadı? Siz axı ali savadlı qızsınız, siz müəllim, pedaqoji müəllimsiniz siz. Bir ailənin bədbəxtliyi üzərində öz xoşbəxtliyini düşünməyin sonu belədir. Başa düşmədim, bu qınayanda hər iki tərəfi qınamaq lazımdır. Sən əgər cəmaatı evlidirsə, deməlisən bizə nə var? Get boşan. Mənə demək, ora deyirəm. Yox, get boşan, nə vaxt azad olarsan, onda gəlib mənimlə belə. Yəni siz bunu deməyə, gəlib indi burada nəyə başa düşmür, kim borclu çıxardır? Müzakirə çəkdirir də. Yəni demək o ki, qız da inanıb da, qız da dəhşətli... Sən Allah, Amil, qurban olum. Bu İranı xanımı sizə müdafiə edirsən, o yaxşı şeydir, amma... Qoy bir məntiqlə sübut edin ki, Nə edirsiniz? Qoy deyim, siz də Niyə saxlayın. müdafiə edirsiniz ki onu? Onun taxsiri böyükdür, günahı böyükdür. Çox üzr Qoy istəyirəm. desin, görüm nədə, məsələndə nəyi? Tam denəndə cümləni. Mən demişəm ki, şirin sözlərə inanmağı, o qızının hayına qalmağı. Anada dedim biraz əvvəl reklam arası ki, anasında görəm günahı. Qoy mən sübut edin. Mən Şəlalə xanımı İranənin anası. İranənin də Ver demişəm. mikrofonu İradənin anası. Demişəm, bəli. Bəli, mən də bir valideyn kimi, bir ana kimi istəyirdim uşağımın başında bir böyük olsun, uşağına yad olsun. Amma etibarımızdan çox istifadə elədi. Atasına qədər gətirdi. Gələn Hisslərinin qurbanı olub. Adam boynuna da alır, hisslərinin qurbanı olur. Amma burada bir nəfər demədi ki, qarşı tərəf, adam kişi olar. Çox üzr istəyirəm. Bundan qabaq kişi sözü var idi. Kişi sözü vardı. Bu günləri o kişi, necə deyim, biz ağzımızda bir söz çıxanda deyir, adam kişi sözü verib, kişi sözü verib. Bir sözlə nə qədər tarix düşən adamlar var sözü ilə. Qadın kişinin hissini oynaya bilməz. Bəlkə o bunu onun qulağına pıçıldayıb. Deyib ki, arvadı boşa, mən onu qəşəngəm ha, mən cavanam ha. Bəlkə demir. o böyle bir iddialar. Çin ağlı hardadır bəs? Özü yalvarırdı dünənə kimi mənə. Mən ona heç vaxt elə bir şey demərəm. Amma siz, Elçin bəy, hər halda deyirsiniz ki, münasibətim... gedəndə, Bax, belə bir məsələ var. Siz ciddi olub da münasibətiniz deyilmi? Yəni fikriniz ciddi olub. Amma sizin də ailəniz olub. Ayrılacaqdınız ondan, yoxsa qeyri-rəsmi bu xanımdan düşünürdünüz?
Mən heç vaxt ailəmdən ayrılmaram elə bir insana görə. Mən qeyri-rəsmi Oo, bax əslində bu cümlə İranə səni yerdən yerə vurur. Düppədüz deyib də. Səni yerdən yerə vurur ki, İranə burada reklam arası dedi ki, mən onun ikinci ailəsi Özü olmuşam. mənə təklif eləyib, özü mənə təklif Mən özüm eləyib. təklif eləsəydim Anam onu məni öldürür, tapmazdım. anam O məni məni döyür, tapıb, mən bu qədər məni yaşaya ziyana bilmirəm. salır. Özü də, Şərəfin ailəmlə olsun anası sənin. da, Nənəsi də hamısı mənim tutduğum yerdə yaşayıblar. Soruşa bilərsiniz. necə? Bir dəqiqə. Anası, nənəsi, qızı mənim tutduğum yerdə yaşayıblar. Axırda da o evi İstanbulda hissəsindən qırıb o evi dağıdıblar. Xaladiniya kimi sındırıblar, çıxıblar o evdən. Amin müəllim, öz evimdə mən yaşayırdım, Gəl bir anam dəqiqə. da. Onları mən saxlamışam, 6 ay onları mən saxlamışam. Yalan deyil. Bəs Bəli, necə bəli. bu xanımla nə adla münasibət? Bacı qardaş idiniz, nə idi? Yəni münasibət. İkinci ailə kimidir, Belə bir qardaş, söhbət olmayıb. Sadəcə özü mənə təklif edib ki, mənim üstümdə bir kişi olsun, başqa heç nə, bunu deyir. Mən o yollardan bezmişəm, bu yollardan bezmişəm, belə. Başqa heç Böhtan nə. şər atır. Gətirib ortaya çıxarsın hər bir şeyi. Bax bir dəqiqə, dedi ki, mən öz arvadımı İndi boşamaram. deyirdi onu. İndi deyirdi, sizə deyir onu. Ay qardaş, deyirəm bilirsən ki, İranə elə deyib bu? reklamda İranə xanım deyir ki, mən onun ikinci ailəsi olmuşam. Reklamda dedi ona. Demisən belə bir söz. Demədim bayaq bu da cəmaatın içində. Bir dəqiqə Elçin bəy, sən reklamda İranə demisən ki, mən onun ikinci Demədi ki, ailəsiydim. ikinci ailəsi Mənə olmuşam. ikinci ailə kimi yanaşdı. İkinci ailə adı ilə mən onu gördüm. Mən yanaşmamışam. O özü mənə ikinci ailə adı. Amil müəllim, o məktəbdə yuxarı sinif şagirdləri Leyləkdə var. baş verir. Qızlar var. Yəni belə bir şəxsin, belə bir böyük yeniyetmə qızların dərs keçdiyi bir təhsil ocağında rəhbər olması heç düzgün deyil. Ümumiyyətlə, tamam, direktorun bu hərəkətini sərt formada qınayıram, qınamağa da davam edirik. Çünki bir direktora yaraşmayan hərəkətdir. Məsələn, ekspertlərimiz deyir ki, məktəbdə azyaşlılar, qızlar var, oğlanlar var. Amma mən sizə bir söz deyim, mən çox istərdim ki, Azərbaycanda olan böyük məktəblərdə pis niyyətlə demirəm, o qardaşlarımız da pis başa düşməsin. Sadəcə mən tərəfdarı deyiləm ki, o cür böyük məktəblər var ki, mühafizə xidmətində 20-yə yaxın 20-22 yaşlarında oğlanlar işləyir. Hər koridorda ikisi dayanır, mən misallar çəkə bilərəm. Əgər deyildiyi kimi bu adam müəllimə ilə belə rahat olubsa, mütləq ikinci müəllimə də var. Və biz bilə bilmərik ki, üzr istəyirəm, üzr istəyirəm, pis niyyətdə də olmasın, heç kimsə də götürməsin bu söz üzərinə. Ora valideynlər gəlir, uşaqlarını gətirirlər, aparırlar. İndi bu adam duracaq, onlara da mənfi gözlə baxacaq. Heç bunu düşünmüsünüzmü? Əgər məktəbin içində, kollektivin arasında belə bir hal baş verirsə, bu o demək deyil və deyirlər ki, 2-3 arvadı var. Əxlaqi düşüncəsində problem var bu adam. Bir safqınlıq var, bir çaşqınlıq. İndi bir sual verəcəm əslində. Bunu tamaşaçılar çox soruşur və mən də səndən soruşuram. Yəni, onların istəyi ilə, onların sözləri ilə belə deyək. Sevgin olubmu bu kişiyə? Bəli, etibarımdan istifadə edəndən sonra, yəni ona mənim yəni ona görə mən onu ailə içimə qədər gətirib çıxara bildim. Yəni özü istəyib o qədər mənə inandırdı ki, yəni mən istəməsədim, yəni sadəcə onun tələsinə düşdüm. Bəli, istəyimlə, yəni o qədər məni inandırıb ki, və bütün bunlar başıma gəlməyin səbəbkarı buydu. Aldadıb da məni, bəli. Yəni istəmişəm ki, onu ailəmin içinə qədər gətirmişəm. O qədər məni inandırıb ki, mən səni arxa olacağam, uşağıma dayaq olacağam, belə istəyirəm, mən bədbəxt eliblər. Birinci ailə həyatımın, mənim ondan heç bir əlaqəm yoxdur, mənim ailəmi istəmirəm, ailəmlə yaşamıram. Bir oğlumdur, böyükdür, evləndirilmişəm, evləndirəcəm, vaxt elə deyirdi, ondan hər şey bitdi. İkinci, öz istədiyim insanla yaşamaq istəyirəm və o insan da sənsən. Belə deyildi. İndi bir sual verim. Deyib ki, yoldaşı məndən Bəli. 17 yaş böyük. 20 yaş böyük. Deyibdir. Bu adamın valideyni görün nə qədər bu kətdə mi deyim, o regionda mı deyim,